Dekabrın 13-ü saat 14:00-da şair Aysel Xanlar qızının Yoxluğunun Cazibə Qüvvəsi adlı kitabının təqdimat mərasimi keçirildi. TV8-in mərasimdə iştirak edən əməkdaşının məlumatına görə, Azərbaycan Yazıçılar Birliyinin Natıvan klubunda baş tutan kitabın imza günündə Aysel xanımın sənət dostları və media mənsubları da iştirak edib. Eyni zamanda bu gün 36 yaşını qeyd edən Aysel Xanlar qızı fikirlərini TV8-in əməkdaşları ilə bölüşüb. Bugün mənim üçün ən önəmli yadda qalan günlərdən biridir. Çünki bugün 36-cı il dönümümün işığına ikinci şeirlər kitabımın imza günü ilə bərabər yığışmışdıq. Gələn çoxlu söz adamları, ədəbiyyatçılar, sözə dəyər verən insanlar, söz xiridarları, oxucular, hər kəs çox təşəkkür edirəm onlara gəldikləri üçün, dəyər verdikləri üçün minnətdaram. Sağ olun.